İnternet istifadəçilərinin sayı artdıqca video məzmuna ehtiyac da artır. Videoların daha yadda qalan və təsir edici olması əyləncəli və dinamik animasiya videolarına tələbatı artırır. Bu daha qənaətlidir. Asanlıqla redaktə olunur və izləyicilərin diqqətini daha çox cəlb edir. Əgər sizin də tanıtım etmək istədiyiniz məhsulunuz və ya xidmətiniz varsa, bizimlə qazancınızı daha da artırın. Animax animasiya olaraq 3D və ya 2D animasiyalar, video təqdimatlar, TV və radio reklamlar ilə müştərilərimizin prestijini artırmaq hədəfimizdir. Rəqiblərinizin önünə keçmək üçün fərqli olun. Məhsulunuz və ya xidmətinizi düzgün tanıtmaq üçün düzgün addım atın. Necə olsun deyə narahat olmayın. Bizə zəng edin 055-977-8008. Animax Animasiya, düzgün tanıtım.